Once again. Salam dostlar, kanalıma xoş gəlmisiniz. Hər kəs bilir ki, gələcəyi təxmin etmək çox çətin bir işdir. Ancaq bizlər hadisələrin inkişafına uyğun olaraq ən məntiqli təxminləri gələcək haqqında edə bilərik. Video keçməmişdən əvvəl kanala abunə olmağı və videoyu bəyənməyi unutmayın. Xoş izləmələr. ...2019-cu ildə Böyük Britaniya Avropa Birliyindən rəsmi olaraq ayrılacaq. Əlavə olaraq 2019-cu ildə FIFA-nın keçirdiyi qadınlar arasında dünya çempionatına Fransa ev sahibliyi edəcək. Sonrakı il olan 2020-ci il olduqca hərəkətli bir il olacaq. Səudiyyə Ərəbistanında inşa olunan Ciddə qülləsi tamamlanacaq və 1 kilometr yüksəkliyi ilə dünyanın ən hündür binası olacaq. Yaz Olimpiya oyunları Tokyoda keçiriləcək. Bigelow Aerospace şirkəti kosmosda eyni anda 6 adamı qonaqlaya biləcəyi otelin inşasına başlayacaq. Əlavə olaraq NASA Hubble teleskopundan önəmli ölçüdə daha güclü olan James Webb teleskopunu istifadəyə verəcək. ...2021-ci ildə Hindistanın ilk insanlı hava gəmisinin kosmosa göndərilməsi gözlənilir. ...2022-ci il Çin üçün əlamətdar il olacaq. Belə ki, Çinlilər özlərinin ilk kosmik stansiyalarının inşasını planlayırlar. Bununla bərabər FIFA Dünya Çempionatı Qətərdə keçiriləcək. Qış Olimpiya oyunlarına isə Çin ev sahibliyi edəcək. ...2023-cü ildə Amerika Birləşmiş Ştatlarının mövcud müəllif hüquqlarına görə Mickey Mouse cizgi filminin haqlarının zamanı dolacaq. ...2024-cü il daha hərəkətli bir il olacaq. SpaceX şirkəti Marsa ilk insanlı kosmik gəmi göndərəcək. Eyni ildə Beynəlxalq Kosmik Stansiyanın ehtimal ki, səlahiyyətləri əlindən alınacaq. Ancaq bu, 2028-ci ilə kimi ertələnə bilər. Nəhayət bu il, Şimali Almaniya və Danimarkanın Kopenhagen şəhərini birləşdirən sürətli qatar dəmir yolu xətti istifadəyə veriləcək. ...2025-ci ildə Magellan teleskopunun tamamlanması planlanır. Magellan teleskopu Hubble kosmik teleskopundan 10 qat daha güclüdür. Əlavə olaraq 2025-ci ildə Böyük Britaniya kömür santrallarını tamamilə istifadədən qaldırmış olacaq.
2026-cı ildə NASA-nın bir asteroidə insanlı bir kosmik uçuşu planlaşdırılır. Bu il həm də Katalon katedralı Sangrada Familia-nın inşasının bitməsi ehtimal olunur. Bu kilsənin inşasına 1882-ci ildə başlanmışdır. Kimin 27-ci ildə isə müəmmalı ölümü ilə yaddaşlarımızda qalan Elvis Presley-nin ölümünün əsl səbəbləri açıqlanacaq. Kimin 28-ci ildə yaz Olimpiya oyunlarına Kaliforniyanın Los Angeles şəhəri ev sahibliyi edəcək. Kimin 29-cu ildə San Francisco və Los Angeles şəhərləri sürətli dəmir yolu xətti ilə əlaqələndiriləcək. Bu dəmir yolu xətti insanları bir şəhərdən digərinə 2 saat 20 dəqiqəyə çatdıracaq. NASA Mars planetinə kosmonavt göndərməyi planlayır. Əlavə olaraq Çin də öz kosmik gəmisini Aya göndərəcək. Rusiya öz kosmonavtlarını Aya göndərməyi planlayır. Break Zero Starshot adlı ən iddialı kosmik projəyə şahid olacaq. Belə ki, bu projəyə görə dünyanın ən yaxın ikinci ulduzu olan Alpha Centauri ulduz sisteminin kiçik ölçülü kosmik gəmilərlə incələnməsi gözlənilir. Bu ulduz sistemindəki Proxima B adlı planetin yaşana bilən bir planet olduğu ehtimal edilir. Bu gəmilər ümid edirik ki, 2036-cı ildə kosmosa göndərilərsə, ancaq 20-30 il sonra Alpha Centauri sisteminə daxil olacaqlar. Şimal qütbündə buz olmayan bir yaz fəsli yaşaya bilərik. İlə qədər Fransada bütün benzin və dizel istifadə edən avtomobillərin satışı qadağan ediləcək. Dünya əhalisi təxminən 9 milyon nəfər olacaq. Amerikadakı Avropa əsilli insanlar
bu il ilk dəfə Amerika Birləşmiş Ştatlarında bir azlıq qrup halına gələcəklər. Ehtimal ki, dünyanın bir nömrəli trilyonerinin də gəlişini görəcəyik. Cümingxtördüncü ildə Tolkienin məşhur üzüklərin hökmdarı və Hobbit kimi əsərlərinin də daxil olduğu bütün əsərləri istimailəşəcək. İldə süni zəkanın insan zəkasını üstələyəcəyi bir il ola bilər. Bu da cəmiyyətdə müəyyən hadisələrin baş verməsinə səbəb olacaq. İldə Antarktidada mədənçilik və neft sənayesinə başlanıla bilər. Və nəhayət 2050-ci ilə gəldiyimizdə bu tarixə qədər Amazon meşələrinin böyük ehtimal ki, yarısı yox olacaq. Dünya əhalisinin 70%-i şəhərlərdə yaşayacaq. Planet əhalisinin təmiz içməli su problemlərinin olması ehtimal edilir. Dünyada ortalama yaş həddi 76 ilə çata bilər. İnsanlardan daha ağıllı olacaq, super ağıllı süni zəkalar olacaq. Sürücüsüz avtomobillər yəqin ki, çox istifadə olunacaq. Yüzlərcə, hətta minlərcə insan Marsda yaşayacaq və işləyəcək. Once again.